Yaz gəldi, torpaq da canlandı. Deməli, əkin biçin işləri də sürətləndi. Göyçayda fermerlər əkin sahələrinin suvarlamasına başlayıblar. Göyçay rayonunda 15254 min hektar taxıl sahəsi var ki, bundan da 3000 hektardan çoxu demiyə sahə, 12000 hektardan çoxu isə suvarılan əkin sahəsidir. Rayon ərazisində suvarılan sahələrin 60% Şirvan kanalı vasitəsilə, əsasən də Alpud, Beydəvül, Çaxırlı, İncə, Məlikənd, Qızılağac və Kürşaban, Lək və Yalman kəndləri suvarılır. Su da yaxşıdır, problemimiz sudan yoxdur. Allaha şükür suumuz yaxşı gəlir. Bizə yaxşı dəqiq sulamalıyıq ki, ziyan vericilər məhv eləsin. Onlar hələ yataqdadılar. Suvarmada çətinlik yoxdur. Suyu da bu il oldu, yağıntı da olub. Rayon təşkilatları da suvarma işində köməkli edirlər. Anaqların qazılmasında suvarma idarəsinin texnikasından istifadə edirik. Göyçay rayonunda əkin sahələrinin suvarma suyu ilə təchiz olunmasını yaxşılaşdırmaq məqsədi ilə bir sıra tədbirlər görülür. Əsasən də qış mövsümündə Göyçay suvarma sistemləri idarəsi tərəfindən kanallar və arxlar təmizlənərək təmir bərpa işləri aparılır. Qeyd edək ki, aprel ayının sonuna kimi rayon ərazisində sualtı torpaqların suvarılması nəzərdə tutulub. Bətorə Nəbiyeva, Rəşad Rəşidov, Günhan Azərsoy, Space Göyçay.